Beni izleyen herkese Allah'ın salamı olsun. Bugün ben size ət soteli qağıdalı plovu düzəldəcəm. Yəni ət soteli mısır pilavı. Əgər siz bu və ya digər şəkildə yeməklər, şiniyatlar və ya həm fikir ideya olsun deyə, həm bişirmə qaydasını, həm hər bir şəkildə bütün hər şeyi sizlərlə paylaşacağım. Yəni, bunları əldə etmək istəyirsinizsə, o zaman kanalıma abunə olub, bəyənlik və bütün bildirimləri açmağımız kifayətdir. Bu, mənim üçün çox önəmlidir. Kanalımı izləyən, mənə dəstək olan, həm kendini göstərib də, həm göstərməyib də dəstək olan bütün arkadaşlara, bütün izləyicilərə, hər kəsə təşəkkürümü bildirirəm. Zaten kim baxırsa mənə, mən hamısını görürəm və hamısına təşəkkürümü bildirirəm. Full izləyən hər kəsə də xüsusi təşəkkürümü bildirirəm. Bu şəkildə etsəniz, inanın ki, çox gözəl alınacaqdır. Və əgər siz bu şəkildə plov əldə etmək istəyirsinizsə və mən bunu nə gözəldir bu plov, mən bunu necə bişirim deyə yəni izləmək deyə sormaq istəyirsinizsə o zaman buyurub izləyə bilərsiniz. Bu arada nəzərinizə çatdırım ki, əziz izləyicilərim, Instagram adresim 50 Gülər Məmmədova 50 59 60 Instagram adresimdir. Oradan da sözünüz, sualınız, istədiyiniz hər hansı bir yeməyi bişirməyim və yaxud da vəsait suallarınız varsa, təbii ki də buyurub mənə oradan ulaşa bilərsiniz. Və hər kəsə də, hər kəsin Allah evinə uruzu bərəkət versin, Allah hər kəsə bişirməyi, yeməyi nəsib etsin, can sağlığı nəsib etsin. Və çoxlu özü bərəkət nəsib etsin, hər istədiyini alıb və yiyə bilsin. Amin. Siz də edin, nuş edin və nuş olsun. Nuş olsun. Buyurun, izləyin. Bəcə qazanımıza yağ əlavə edik. Ətlərimi xırda-xırda doğramışam və doğradığım ətləri bu şəkildə su biraz əlavə etmişəm. Dalsın bilir ki, ətin özünü ne dediyim, belə biraz çox yılmalı ki, onu yəni belə güzdürə bilirsiniz, onu gəlir hər şey. Mən belə fikirləşirəm. Əslində ət qəşəkdir, arkadaşlar, baxın, gözü suyu rəngidir, hər şey orada. Ət qəşəkdir, posta ət mütləq təmiz yumalı. Arkadaşlar, bunu mütləq nəzərə alın. Mən 3 dəfə indi yuyacağım ətimizi. Ətimi təmiz yuyulana qədər 3 dəfə yudum. Bu arada yağı qoymuşam qızmağa və ətlərimi bir-bir sotələmək üçün pisirəm. Qoyulaq ki, bura ətim o üst, bu üst sotələrsin deyə. Ətim bu üst, o üst, bu üst sotələnir. Ət sotələrsi məhzirlərlə paylaşmışdım. Əgər ki, bizimlə arkadaşlar varsa, təbii ki, oradan istəyə bilərəm. Bu videonun tərkində də indi elə yerə istəyirəm ki, arkadaşlar, siz, yəni, oradan da izləyə bilərsiniz və yaxud da buradan da izləyə bilərsiniz. Yəni, nə bilim, indi izləməkə yaxşı, necə rahatlıqsa, yəni bunu açın üzərində qoymaq qadar qiymət olur və yaxud da şəkildə də çəkməyək olur. Belə, əsasda bu şəkildə edilmiş, bu şəkildə etdikdə sonra baxın bu şəkildə etdikdən sonra aha indi o üzrünü, bir də bu üzrünü yəni hər iki üzrünü belə deyərdir hər iki üzrünü etdik bu zaman bunun üzrünü qızardan əvvəlcə ağzın qapağını örtək ağzın qapağını örtük və gözləyik bir üzrünü sotələnsin sonra bir gözünü çevirək arkadaşlar, ətimin digər üzrünü də sotələnməsinə
Bəli, məsələsini həll edirik. Bu dəfə arkadaşlar, ət sohbət tarifini mən sizə keçən dəfə başqa bir paylaşmışdım. Artıq bilirsiniz ət sohbət tarifim. İndi bu dəfə də arkadaşlar tamamen başqa bir fərqli şəkildə paylaşacağım ət sohbət tarifini. İndi bunu artıq mən deməli belə deyək də, ətimi digər üzünə çevirdikdən sonra içərisindən bunu yəni çıxartmayacağım ətləri, ətin öz suyunda. İndi altını azaldacağım. Bir yemək kaşığı tamam əlavə edəcəm. Altını azaldı. Öz deməli buğumda öz suyunda bişəcəkdir. Altını azaldaq çünki biz hələ bula müxtəlif şeylər yəni göçəcəyik. O yüzden altını azaldım. İndi çəçək töküm içərisinə əvvəlcə. İndi arkadaşlar çəçək otumu mən gözü bu şəkildə, amma bunun uzun çubuqlarını yox təbii ki də. Yəni belə necə deyim, belə bu hissələrini də arkadaşlar baxın. Yəni çubuq hissəsini yox, çubuqdan əlim yaxşıdır. Parmağım düşür. Arkadaşlar, deməli baxın bu hissəsi. Gördüyünüz kimi baxın. Mən bu hissəsini götürdüm. Yəni çubuq olmasın və dadlı olsun deyə ətin üzərinə bəh-bəh-bəh-bəh o şəkildə əlavə edirəm. O zaman arkadaşlar çox ama çox dadlı olur. Siz nəzərinizdə bir yemək qaşığı çəçotu tutun. Yəni bir yemək qaşığı çəçotu belə ofalı tökürsəniz, o zaman ətiniz çox ama çox dadlı olacaqdır. Deməli arkadaşlar bu dəfə başqa üsulla edirəm. Yenə içərisinə çəçotu döşürəm. Çünki çəçotu keçən dəfə hamının çox xoşuna gəlmişdi. Və hamının çox xoşuna gəldiyi üçün mən əti çəçotla artıq etməyə qərar verdim. Çox bəyənmişdilər onu da. Amma indi bu şəkildə üzərinə əlavə etdim gözsüz çəçotumu və daha sonra isə üzərinə iki yemək qaşığı. Arkadaşlar, mən üzərinə iki yemək qaşığı da tomat, yəni pomidorun, yəni şahidə düzəldilmiş olması deyək. Tomat deyirik biz, pomidorun yayda qatı formasını düzəldirik evdə özümüz kəndimiz, buna tomat deyirik biz, bilirsiniz artıq. İndi onu da bir dəfəsində bu yay mən sizlərlə tam şəkildə paylaşa bilmədim. Arkadaşlar biraz yəni bəzi videolar paylaşa bilmədim sizlərlə. İnşallah ki yəni keçən yay paylaşa bilmədiyim videoları, tomat necə düzəllənir və s. videoları sizlərlə paylaşmağa deməli, planlaşdırmışam. İnşallah ki paylaşacağım. Arkadaşlar bu şəkildə gördüyünüz kimi hamısını yəni bu şəkildə edik. Bu şəkildə etdikdən sonra yəni tomatla birazcık qarışdırdım. İndi üzərinə ətimizi duz, istovud əlavə edəcəyik. Deməli, bir çay qaşığı duz əlavə edirik. Dolu bir çay qaşığı arkadaşlar. Mən iki dəfə əlavə etdim. Yarı-yarı əlavə etdim. O yüzden iki dəfə əlavə etdim. Siz bir dolu çay qaşığı duz əlavə etsəniz, yəni yetərli deməkdir. Və daha sonra da bir dolu çay qaşığı da istok əlavə edin. Üzərinə bu şəkildə. Və altını görürsünüz, artıq mən bunu əlavə etdikdən sonra arkadaşlar artıq bu belə necə deyim, ətrafdan qaynamağa başlayır və qaynadıqdan sonra da mən bunu bir gözəl qarışdırıram ki, yəni duzlu istə oldu hamısı bir-birinə hopsun deyə gözəl dönüb çəkildə bunu qarışdırmağa çalışdım və gördüyünüz kimi indi arkadaşlar çox az miqdarda üzərinə su əlavə edin ki ətimiz yaxşı bilsin, yəni tomatın içərisində gözəl cana bişsin və yanmasın deyə yaxşı cana bunu şəkildə etdik və indi ağzının qapağını örtdük. Bu da bir soğanın və bir balaca da belə biberim var, yarı biberim. Arkadaşlar bu şəkildə qırmızı soğan və biraz biberim var idi. Acımı sizə göstərdim. Siz zövqə görə şirin biber əlavə edə bilərsiniz və yaxud da qırmızı olmasa da soğan olur. Yəni fərq etməz. İndi məndə evdə başqa soğanım yox idi. Yəni evdə olan qırmızı soğan idi. Düz qırmızı soğan biz baha başa gəlir. Amma indi məndə o idi. Nə etmək olar? Yəni istifadə edirsiniz bir qırmızı soğan və bir də biber və deməli içərisinə tökürsüz. Bu şəkildə.
Və soğan da ətlə birlikdə özü orada bişəcəkdir. Sonra ağzını qapağına örtüyü cibam orada özü, yəni bişəcəkdir, ətimiz hazır olacaqdır. Özü bişib ət hazır olduqdan sonra, indi mən düyündə sizə göstərəcəm. Necə süzük, arkadaşlar. Bu şəkildə... Baxın, bu şəkildə görürsünüz. Bu şəkildə içərisinə əlavə etdiyib soğan və biberini indi qaynayır artıq görürsünüz. Ağzını qapağı açanda hədəsində qaynamağı gedir arkadaşlar. Bunu yəni bişirən arkadaşlar hər kəs bilir. Əziz izləyicilərim, qaynadıqda bu şəkildə ağzını qapağını örtük və altını vamoda qoyuruq. Gözləyirik ki, bişsin, hadisə yarım saat bişir. Arada belə bir qazanım var. Arkadaşlar, qazanı deməli unvanikə qoyuruq. Və qaz suyumuzu və qazanımızı su suyla qalışır. Arkadaşlar, su suyla qalışırınca güzel sonra gəlin. Gözəl. Mən isti suyla qazanımı bu şəkildə doldurmuşam. Mütləqə isti suyla doldurun ki, sonradan siz o suyu qaynamağını gözləməyəsiniz deyə. Və deməli, içərisinə buz əlavə edin. Edərək gözləyirik. İstərsəniz qaynadıqdan sonra da içərisinə düz əlavə edə bilərsəniz. İstərsəniz əvvəlcənə fərq etməz. Yəni bunu indi kəndiniz necə istərsəniz elə edə bilərsiniz. Deməli, 1, 2, 3, 4, hardasa 6 çay qaşığı arkadaşlar duz əlavə edin içərisinə. Çox olmasın, çox lazım deyil. Çünki indi məndə burada az qalır. İndi əlavə edəcəm. Duz qabımda duz az qalır deyə. Yarı-yarı biraz töktüm deyə. 7 çay qaşığı ilə töktüm. Əgər istərsəniz isə. Amma 6 çay qaşığı olmalı. Çünki məndə tam çay qaşığı deyil arkadaşlar. Yəni yarı-yarı hissəsi töktüm deyə. O yüzden biraz bir anda atdım ki, yəni tam olsun deyə. Belə indi qazanımızın qapağını da örtürük və gözləyirik ki, suyumuz biraz qaynasın deyə. Suyum orada qaynayana qədər mən bu arada sizlər bunu artıq salatlarıma, yəni yeməklərimə bilirsiniz ki, artıq mən yayda düzətmişəm. Yəni qarğıdalını çox ucuz səhifəli başa gəlir. Mənə belə qablara qoyuram və mazlıqlama qoyuram. Çox rahat başa gəlir və qışda çıxardım. Çox rahatlıqla istifadə edirəm. Deməli, paylaşmışam sizlərlə də. Arkadaşlar, oradan da izləyə bilərsiniz. Yəni, linkdən baxsanız, qarğıdal videoları var. Oradan izləyə bilərsiniz. Və belə, arkadaşlar, bu şəkildə bu qədər qarğıdalım var. İndi bu qalsın, burada hələlik bu gözləyir. Və burada düyümüz var arkadaşlar. Burada da 200 gramlıq stəkanımız var. Hər bir stəkan deməli insanın yeməyindən asılı olaraq bir adam başı, yəni bir nəfər üçün və ya iki nəfər üçün nəzərə tutulur. İndi çox yeyən desə bir stəkan bir nəfər bəsdir bir oturma. Az yeyən desə iki nəfər bir stəkan bəsdir. Yəni onu özünüz seçkilərinizin az və ya çox yeməsini, kəndinizin yeməsini özünüz bilirsiniz. Ona görə düyünü ayarlaya bilərsiniz. Mən 2 stəkan düyü əlavə edəcəm. Mən özüm bilirəm ki, yəni bizdə nə qədər yiyilir və nə qədər gedir deyə, onu 2 stəkan düyü əlavə edəcəm. 2 da 3 stəkan düyü əlavə edirik arkadaşlar. Və indi mən nəzərinizə çatdığım ki,
heç vaxtı olub bəzən əvvəl təzə-təzə olanda suya salırdım düyünü, amma indi mən sizə bir şey deyim arkadaşlar, düyünü yəni suya salmağa ehtiyac yoxdur. Çünki indiki düyülər, yəni zaten indiki düyülər onsuz da yəni tez pişir. Yəni ehtiyac yoxdur ki, suya salaq, sonra pişir. Mən elə gəlir ki, ehtiyac yoxdur. Əgər salmaq istəyən varsa da, təbii ki də sala bilər. Yəni mən salmıram. Çünki tez pişir düyü onsuz da. Mən aldığım düyü, yəni tez pişir. Başqa düyü bəlkə bu möhbətdir. İndi başqası bəlkə keçmiş yox da bax. Onu da kəndiniz artıq ayalay, yəni suya salmadım. Suya salmayacaq şəkildə düyümü götürdüm. 3 stəkan və yaxşı dana düyümü bu arada bir arkadaşlar nəzərinizə çatdırım ki, resept altına yazmağa bilmem ehtiyacı var yoxdur bu resepte. Cavasa deyil yazaram. Amma sonuna qədər izlərsəniz təbii ki də yəni necə bir şey deyim, nə qədər töküldüyümü görəcəksiniz. Yəni sonuna qədər izləyə bilməyən arkadaşlar təbii ki resept istəyirlər. Amma əgər doğrudan da resept istəyən varsa sonuna qədər, yəni megabaytı kondu falan yoxdursa, interneti yoxdursa o yəni insanlar üçün təbii ki də nəzərə alaraq mən mütləq altına resept yazam. Əgər istəyən varsa mənə yorum hissəsində belirtsin, yəni qeyd etsin. Düyümü görürsünüz arkadaşlar, bir dəfə yumaqla siz bunu istifadə edə bilməzsiniz. Bunu saxladım, niyə? Danışa-danışa ki bunu sizə göstərəm. Suyu görürsünüz bu rəngdə olur çox, baxın. Görürsünüz rənginə ax. İndi bunu mən 3 dəfə yuyacağım, bunu atacağım, sonra bir dəfə yuyacağım, sonra bir dəfə yuyacağım. 3 dəfə düyünü yumaq lazımdır ki, tam şəkildə öz rənginə gəlsin deyə 3 dəfə yuyaq. Bu şəkildə düyümü artıq yumuşam arkadaşlar, gördüyünüz kimi. İndi gözləyim ki, suyum qaynasın və düyümü suyumun içərisinə əlavə edəcəm. Bütün puf nöqtələri sizə də paylaşmaq istəyirəm ki, arkadaşlar, yəni hər kəs püf nöqtələri necə bir şey deyimi bilsin, yəni artıq bütün videolarını izləsəniz təbii ki də hər dəfəsində bir cürə etməklə bütün püf nöqtələri öyrənə biləcəksiniz, ondan əmin ola bilərsiniz. Mən artıq arkadaşlar məni belə deyək də altdan qaynamağa başladı suyum və mən yenə əlavə edirəm içərisini. Və düyümü görürsünüz bu şəkildə. Çay qaşığı da sarı kök əlavə edirəm ki biraz azıq suyu sarı olsun və düyü də biraz azıq sarı rəngə boyansın deyə bir çay qaşığı da sarı kök əlavə edirəm. Bu şəkildə düyümü qarışdırıb və gözləyirəm ki düyümü qaynasın, gözləyirəmiz qaynasın və bişsin. Artıq düyüm qaynamağa başladı. Biraz azıq qarışdırıq altın üstünə ki və gözləyirəm ki düyüm bişir. Bu arada düyü 15-20 dəqiqəyə bişir arkadaşlar. Yəni çox saxlamayın. Çox saxlayanda sonra düyü üzərində belə xəşil kimi olur. Çox pis olur. 15-20 dəqiqədən sonra yəni baxın tez-tez düyüyə ki, düyü bir azı qırıldısa, bir az qırıldısa, o zaman artıq bizim yanaşımız, düyümüz hazır olur. Süzür, zaten sonra dəmə qoyuruq. O yüzden yəni arkadaşlar çox saxlamağa ehtiyac yoxdur deyə düşünürəm və bu da artıq gözləyir ki, pissin. Bişir. Əziz və dəyərli izləyicilər, indi isə biz vəli bir qaşıq vasitəsilə həmişəki kimi düyümüzü yoxluyuruq ki, görək düyümüz bişir, yoxsa ki, bişməyib. Artıq düyümüz bişib. Haldan bilirik, bişib. Çünki düyümüz qaynadı artıqca bu şəkildə əlimizlə baxın. Qıranda qırılıq görsünüz. Demək ki, düyümüz bişir. Çox da qalmağa ehtiyac yoxdur. İndi biz bunun suyunu süzürük.
və dəmə qoyuq. Bu sələn artıq digə videoladı var deyə göstərməyəcəm, bir də sonucunu sizə göstərəcəm. Artıq qarğıdalı, ət soteli qarğıdalı plovumuz hazırdır. Siz də bu şəkildə edin, nuş edin və nuş olsun deyirəm. Nuş olsun, artıq tüstüsündən də görürsünüz. Əgər siz bu və ya digər şəkildə deməli, yeməklə əldə etmək istəyirsinizsə, yeməklə şiniyyatla fərq etməz, ümumiyyətlə, həm fikir olsun deyə, həm bişmə hər dəfə fərqlidir görürsünüz artıq. Bu şəkildə əldə etmək istəyirsinizsə, kanalıma abunə olub, bəyənib və bütün bildiyimlə açmağınız kifayətdir. Bu mənim üçün çox önəmlidir. Siz də edin, nuş edin və nuş olsun deyə, nuş olsun.